Qurban Bayramı günlərində ölkə üzrə 88 ünvanda qurbanlıq heyvanlarının satışı və kəsimi xidmətləri təşkil ediləcək. Məqsəd qurbanlıq heyvanlarının satış və kəsiminin kütləvi şəkildə toplaşmadan rahat həyata keçirilməsidir. Satış məntəqələrinin yerləşəcəyi ünvanlar da artıq bəllidir. Qurban bayramına sayılı günlər qaldığından satış məntəqələrində canlanma müşahidə edilir. Ölkə üzrə 88 ünvanda qurbanlıq heyvanları əldə etmək mümkündür. Həmin satış məntəqələrində baytarlıq nəzarətindən keçən və sanitar gigiyenik tələblər gözlənilməklə kəsilən qurbanlıq heyvanlar sifarişçilərə təqdim olunacaq. Həmçinin regionlarda qida təhlükəsizliyi agentliyi ilə razılaşdırılmaqla səyyar heyvan kəsimi çadırları quraşdırılaraq qurbanlıq heyvanların baytarlıq nəzarəti altında kəsimi və satışı həyata keçiriləcək. Onların hər birinə bağlı ətraflı məlumat, eyni zamanda onların ünvanları agentliyin deməli afsa.gov.az saytında ictimai əlaqələr bölməsində yerləşdirilib və vətəndaşlar eyni zamanda sahibkarlıq subyektləri daxil olub həmin ünvanları əldə edə bilərlər. Qeyd olunan 88 kəsim məntəqəsində 53-ündə həm kəsim, həm satış xidmətləri həyata keçiriləcək. 17-sində yalnız satış xidmətləri, 18-də isə kəsim xidmətləri həyata keçiriləcək. Agentliyin şöbə müdürü bildirir ki, vətəndaşlar qurbanlıq heyvanı bir neçə gün öncədən sifariş etməklə də bayram günü əldə edə bilərlər. Bununla yanaşı qurbanlıq heyvan kəsimi və satışı işində soyutma sistemləri olan satış şəbəkələri də iştirak edəcəklər. Söhbət gedir sırf soyuducu infrastruktura malik olan satış şəbəkələrindən onlar prosesə cəlb olunublar. Qurbanlıq heyvanların baytarlıq sanitariya normalarına və qaydalarına uyğun kəsilməsində nəzarət üçün agentlik müfəttişləri yerlərdə monitorla keçiriləcəklər. Qurban bayramına bir həftə qalmasına baxmayaraq, indidən satış məntəqələrində sifariş üçün üz tutanlar var. Qiymətlərə gəlincə, quzu ətinin kilosu 11 manat, diri çəki 5.50, kəsirik, soyuruq, doğrayırıq, veririk qardaş. 11 manata kilosu. Azərbaycanda Qurban Bayramı 20 iyul tarixinə təsadüf edəcək. Bu barədə Qafqaz Müsəlmanlar İdarəsinin fətvasında deyilir. Qeyd edilir ki, şəriətə uyğun olaraq qurban kəsimi iyulun 20-sindən başlayaraq 3 gün davam edə bilər. Cəfər Talıb, Samir Göylərli, Kamal Hüseynli, Space Xəbər.